O hazı qalibi qurdu yolundan girmiş idi, gedir bir şey. Qalibi qurdu yolundan, hə, meşəli yapma. Lahaca yox, qalibi qurdu kəndinə, oradan inşallah düşəcək çaya, çaydan da dönəcək sola. Əydi. Əlindən bura qalibi qurdu kəndidir, yəqin ki, hə? Bırak alev var. Bırak alev var. İşte adam çıkandı. Hava deyir ona, beynin zihni açılır. Yadından çıxır xəstəlik. Bura qalaya buğur kəndidir, qalaya buğur. Oğlu gətirə bilmək. Oğlu meşdə, oğlu bitdi başlıq. Dərin gəcəyib. Oğlu, paqalı. Əhtə, meşənin gözəlliyinə bax. Sağ tərəfə meşənin gözəlliyinə bax. Deyəsən, indi keçir çayı. Çatırıq çaya, çaydan da sola. Qalevo. Bu sola deyil.